Deyirlər, oğul var evdən gedir, oğul da var eldən. Vətənin oğlu, qanı canı bahasına torpaqlarımızı azad edən Seymur Allahverdiyevin bugün doğum günüdür. Yaşasaydı 36 yaşını qeyd edəcəkdi. Gədəbəy rayonu Parakənd kəndində doğulan Seymur Qəribovlu Allahverdiyev 1991-2000-ci illərdə orta təhsilə yiyələnib. Daha sonra Seymur Gəncə Şəhər Tibb Kollecində orta ixtisas təhsilini alıb. 2003-cü ildə hərbi xidmətə yollanan Seymur Allahverdiyev xidmət dövründə kiçik çavuş hərbi rütbəsinə yüksəlib. Dəfələrlə fəxri fərman və təşəkkürnamələrlə təltif edilib. 2016-cı ildən isə ensaylı hərbi hissədə tibb işçisi kimi işə başlayıb. Eyni zamanda motatıcı manqa komandiri ixtisasını bitirərək manqa komandiri təyin olunub. Tovuz döyüşlərində müdafiəyə qalxan Seymur Allahverdiyev vətən müharibəsi başlayanda da ilk sıralarda idi. Qəhrəmancasına vuruşan Seymur bir neçə strateji yüksəkliklərin azad olunmasında fəal iştirak edib. Müharibənin ilk günlərində şəhadət zirvəsinə ucalıb. 28-ci günü yatdım, yuxuda gördüm, gətirdilər bir qara ayaqqabı geyindirdilər mə. Yuxudan oyandım, oturdum, günüz idi. Saat 2 zadı olardı. Gördüm, nənəm içəri girdi belə, soğuğun kimi, ağladılar. Dedim, nə olub demədilər birinci. Sonra gəldilər ki, deyirlər, Seymuru vurublar. Özümü sıxa-sıxa evdə hamıya təsəlli verdim, heç kimə bildirmədim. Uşaqlara bildirmədim, nə zulümlə. Biz hər zaman onunla fəxr edirik. Hər zaman onun balalarını saxlayacağım, onun adına layiq böyüdəcəm inşallah. Həmişə də fəxr eləmişəm, həmişə də onu mən çox istəmişəm, canımdan da çox. Balalarım da özüm də, həmişə. Bugünkü günü də çox istəyirəm, bir an belə yadımızdan çıxmır. Mən atamdan ötürü çox darıxıram. Onun qisası alındı. Onun adını həmişə mən uca tutacağım. O mənim həmişə qəlbimdədir. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Mən hələ də atam üçün çox darıxıram. Onun səsini eşitməyə ehtiyacım var. Atamla fəxr edirəm. Bilirəm ki, o cənnətdədir. Onun ruhu daim bizi izləyir və onun ruhu şaddır. Çünki müzəffər ordumuz torpaqları işğaldan azad edərək şəhidlərimizin qanını yerdə qoymadı. Mənim başım daim uzadır. Mən son nəfəsimə kimi atamın adını uza tutmaq üçün yaşayacağım. Seymur Allahverdiyev 2020-ci il noyabr ayının 29-u doğulduğu kənddə dəfn olunub. Mövludun mübarək şəhidim.